İstirahət günlərində fasiləsiz olaraq sizə dolğun və operativ xəbərləri çatdıran Real TV-nin efirində xoş gördük. Problem verilişinin komandası iş başındadır və sizin şikayətləriniz əsasında hazırladıqları reportajları bir qədər sonra təqdim edəcəyik. Hələlik isə ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Dinimiz qohumluq əlaqələrini pozmaqdan, kəsməkdən çəkinməyimizi buyurur. Amma təəssüf ki, bir çoxumuz buna əməl edəmirik. Səbəblər isə fərqlidir. Masallı rayonu Xırmandalı kənd sakinləri Ruslan Qurbanov və Nəriman Qurbanovun qohumluq əlaqələrini isə dəmir çəpər hasarı alıb. Masallı rayonu Xırmandalı kəndində 20-yə yaxın ailənin gediş-gəlişinə xidmət edən yol zəbt edilib. Bu iddia ilə həmin kəndin sakinləri adından Ruslan Qurbanov problemin qaynar xəttinə video müraciət göndərib. O bildirir ki, yol həmkəndlisi Nəriman Qurbanov tərəfindən təxminən bir aya yaxındır ki, dəmir məftili ilə sərhədlənib. Bu abi yoldur, bu bizə gedən yol. Bak, raşotkanız adı görsünüz, bak, qəşəngçə bak, qoyublar bura. Oşun, buradan üzayına yol adlı şey yoxdur. Konkret şəkildə yolu bağlayıblar, oşun da. Bir anda yaşayan evlərdəki, oşun, hamısı qalıb, buradan bir damcı özlərinə yol açıblar. Ruslan Qurbanov iddia edir ki, istifadəyə alternativ yolları olmayan sakinlər bu müddət ərzində bir sıra problemlərlə üzləşib. Bu səbəbdən uşaqlarını məktəbə, mal qaranı isə otlaqlara apara bilmirlər. Şikayətçinin özü isə avtomobili ilə sərhədlənmiş ərazidən istifadə edib evlərinə gedə bilmir. Buna görə hər gün 300-400 metr uzaqlıqda olan qonşunun həyətinə keçməyə məcbur olur. Bu və ya digər problemlər isə ümumilikdə onların artıq səbrinin tükənməsi ilə nəticələnib. Uşaqlar, körpə uşaqlar, yəni ki, məktəb üzü ayın 6-sından başlayıb, neçə gündür üzü, demək olar ki, bir aya yaxındır. Məktəb üzü görmürlər. Şərti şumda kəsməyib, Xırmanda yabalaşan Xırmandalı kənd sakinlərinin problemini aydınlaşdırmaq üçün Xırmandalı kənd bələdiyyəsinə müraciət etdik. Səhət Məmiyev bildirdi ki, mübahisə edən tərəflər, yəni Ruslan və Nəriman Qurbanovlar əmioğludurlar. Bu problem isə artıq 10 ilə yaxındır ki, davam edir. Qohum olan qonşuların problemi isə artıq məhkəmə tərəfindən həll edilib. Belə ki, apellyasiya məhkəməsinin qərarı ilə hasarlanan ərazi Nəriman Qurbanovun mülkiyyətindədir. Burada zəbt olunmaqdan söhbət gedə bilməz. Bələdiyyə sədri sakinlərin yoldan istifadə zamanı yaranan çətinlik məsələsinə də aydınlıq gətirdi. O dedi ki, bu cür problemlər Xırmandalı sakinləri arasında tez-tez yaşanır. Çünki vaxtı ilə onlar mülkiyyətində olduğu torpaq sahələrində ev tikərkən bir-birinə yol saxlamayıblar. Problemi müraciət edərək yolsuz qaldıqlarından şikayət edən sakinlərin isə istifadəsində alternativ yolları var. Beləliklə, aydın oldu ki, şikayətçi ya torpağından olmalı, ya da məhkəmənin qərarı ilə razılaşmalıdır. Bir halda ki, qohumluqda sərhəd, münasibətlərdə gərginlik yaradan yolun talihi qanunla həll olunubsa, bu məsələdə hər kəsin, eləcə də bizim boynumuz qıldan incədir. Bayram günlərində ölkəmizin əsrarəngiz güşələrinə üz tutanların sayı az deyil və bəlkə də elə indi də bizi həmin gözəl məkanlardan izləyirsiniz. Nəzərə alsaq ki, mayın sonuna da daha iki bayram qeyd edəcəyik. Həmkarım Dilşad Xəqani qızı kiçik bir araşdırma aparıb. Paytaxt sakinləri istirahət üçün daha çox hansı bölgələrimizə üz tutur və ümumiyyətlə daxili turizm sayəsindəki qiymətlər nə qədər ürək açandı? Yamyaşıl dağlara boylanmaq, təbiətin qoynunda istirahət etmək, şəhərin hay-küylü həyatından uzaqlaşmaq hər kəsin arzusudur. Xüsusilə gərgin işdən sonra çayların sümzüməsi, quşların səsi, təbiətin harmoniyasını dinləmək itirilmiş enerjinin bərpasında əvəzsiz rol oynayır. Elə buna görə də bayram və istirahət günlərində bölgələrimizə turist axını çoxalır. Statistik göstəricilər də ölkəmizdəki daxili turizmin mənzərəsini aydın təsvir edir. Belə ki, 2021-ci ildə bölgələrimizə turizm səfərləri etmiş şəxslərin sayı 3.394.487 nəfər olub ki, bu da ölkə əhalisinin 57,5%-ni təşkil edib. Əhalinin istirahət üçün ən çox üz tutduğu bölgələrə gəlincə, bu sahədə Lənkəran-Astara iqtisadi zonası liderdir. Səyahət edənlərin sayı artsa da, nədənsə qiymətlərdə ucuzlaşma gözə dəymir. Bahalı xidmətlərdən yararlanmaq hər vətəndaşın büdcəsinə uyğun deyil. Maraqlıdır, bəs paytaxt sakinləri bayram günlərində ölkəmizin dilbər güşələrinə səfər edə bilirlərmi? Bununla bağlı onların fikirlərini öyrəndik.
Qiymətlər düzün desəm baha. Bugünkü günə görə baha. Çünki hər həyat şəraiti də çətinləşib, ağırlaşıb, insanlar da başa düşmək lazımdır, amma dincəlmək də lazımdır istədiyimiz qədər, ən azından heç olmasa yarısın. İl ərzində ən azından neçə dəfə çıxa bilirsiniz? 2-3 dəfə. Qış, yaz, yay, belə. Qiymətlər bahadır. Bahadır, yəni biraz üzərində işlənsə, Türkiyədəki kimi. Yaxşı olar, gözəl olar inşallah. Harada istirahat edirsiniz? Harada gəldi? Azərbaycanın bütün köşələri gözəldir. Hər bir rayonumuzda gözəl istirahat eləməyə imkanlar var. Amma əfsus ki, doğrudan da qiymətlər bahadır. İndi neçə dəfə səyahət edirsiniz? Baxırda 2 dəfə ən azından. Dərs bağlı olanda, yaya düşəndə, baxırda. Qiymətlər xoşunuza gəlir? Bəli, normaldır. Yəni, büdcəviz çatır o qiymətdən? Əlbəttə ki, çatır. Azərbaycanın öz içində, öz üçün olmuşam, çox olmuşam qabaqlarca, çox yaxşıdır. Qiymətlərdən razısınız? Bizə yaxşıdır, çox yaxşıdır qiyməti. İstirahət turları çərçivəsində bölgələrə təşkil olunan səfərlərin qiymətləri göstərilən xidmətlərə görə dəyişir. Bura otel, nəqliyyat, qida və digər xidmət sahələrinin tarifləri də daxildir. Ekspertlər qiymətlərin baha olmasının səbəbini bu sahəyə yatırım qoyan investorların fəaliyyəti ilə əlaqələndirir. Onların fikrincə, bölgələrdə tikilən ekonom otellərin azlığı bu sahədə qiymətlərin tənzimlənməsinə mane olur. Pandemiyadan qabaqcı dövrə nəzər salsaq, baxarıq ki, Azərbaycanda son, yəni 2019, 2018, 2017-ci illərdə pik sayda, yəni Azərbaycana turist gəlirdi, bölgələrə axın elirdi, eyni zamanda paytaxt otellərinə və yaxud da dəniz otellərinə, yəni paytaxt kənarındakı dəniz otellərinə, yəni bu həm yerli sakinlərin hesabına, həm də xarici turistlərin hesabına dolluq səviyyəsini maksimum həddə çatdırırdı otellər. Bugünkü gündə bilirsiniz, pandemiyadan sonra yaranan ölkələr arasında siyasi krizislər, yəni Azərbaycana gələn turistlərin sayında mənfi tendensiya yaratdı. Amma buna baxmayaraq, yenə də yerli turistlər regionlara üst tutmağa daha üstünlük təşkil edirdi. Buna səbəb olan amillərdən biri də, yəni Azərbaycan hüdudlarından kənara təyyarə biletlərinin baha olması, yəni yerli turistlərin regionlara marağını daha artırdı. Yəni bu səbəbdəndir. Regionlarda olan otellər dolluq səviyyəsini, yəni demək olar ki, faiz dərəcəsinin nisbətində qaldırdılar. Hesab edirəm ki, yaxın gələcəkdə, yəni bugünkü gündə investorlara yaxşı mümbir şərait yaranıb ki, bölgələrdə ekonom büdcəli otellərin inşasını davam elətdirsinlər, yəni yerli turistlərin eyni zamanda əzəbi turistlərin ixtiyarına versinlər, istifadəsinə versinlər. Azərbaycan Dövlət Turizm Agentliyindən isə bildirdilər ki, vətəndaşların asudə vaxtının səmərəli keçirilməsi prioritet istiqamətlərdən hesab olunur və bununla bağlı bir sıra layihələr həyata keçirilir. Azərbaycan turizm sahəsində müxtəlif büdcəli xidmətlər mövcuddur. Bu həm premium sinifə aiddir, həm orta büdcəli, həm aşağı büdcəli xidmətlərdir. Əlbəttə ki, vətəndaşlarımızın asudə vaxtının keçirilməsini təmin edilməsi bizim üçün prioritet istiqamətdir, prioritet məsələdir və bunun üçün dövlət strukturları, dövlət qurumları tərəfindən müəyyən addımlar atılır. O cümlədən və ilk növbədə regionlarda tikilən az ulduzlu, az büdcəli otellərin tikintisinə edilən güzəşlərdir. Yəni ki, sahibkarlara müəyyən güzəşlər təklif edilir ki, regionlarda təklif artsın, təklifin həcmi artsın. Yəni ki, bazarda qiymətlər tələb və təklifin əsasında formalaşır. Biz prioritet olaraq istiqaməti seçmişik ki, təklifi çoxaldaq ki, xidmətlər daha da əl çatımlı olsun. Digər tərəfdən Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu son 2 ildə Macara yaxındadır az kampaniyasına start verib, belə ki, bizim vətəndaşlarımız Macara yaxındadır az saytına daxil olaraq müxtəlif büdcəli turizm xidmətlərini əldə edə bilərlər. İnanırıq ki, yaxın gələcəkdə vətənimizin dilbər köşələrində istirahət etmək hər bir vətəndaş üçün əl çatan olacaq. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2-21 poçt ünvanımıza göndərə bilərsiniz. 055-510-0202 qaynar xəttimizdə şikayətləriniz üçün açıqdır. Sizinlə sabah görüşənə də sağollaşıram. Siz isə Azərbaycan və dünyanın hər bir yerindən dəqiq, operativ məlumatları çatdıran Real TV-ni izləməyə davam edin. Sağ olun, salamat qalın.